Eser resim. Sarkın Söylü Saklı'yı. Hoş bayramlar, başlıyoruz. Mikhail Saakashvili ağır vəziyyət və davam edən hərbi əməliyyatları nəzərə alaraq Gürcüstan hakimiyyətini onu Ukraynaya köçürməyə çağırıb. Bununla bağlı Saakashvili bugün davam edən məhkəmə iclasında bir daha bildirib. Artıq bir dəfə Kiyev Gürcüstan hakimiyyətinə müraciət edib. Mən Milli İslahat Şurasının sədriyəm. Ofisim birbaşa Zelenskinin ofisi ilə üzbəüzdür. Xüsusi təhlükəli dövrdə məni orada gözləyirlər. Mən Ukraynada, vətəndaşı olduğum ölkədə və Ali Baş Komandanımın yanında olmalıyam, deyə Saakashvili bildirib. Onun məhkəmə iclasında iki dəfə səhhəti pisləşib və tibbi yardım göstərilib. Qeyd edək ki, Saakashvili 24 fevralda keçirilən iclasda da Kiyevə göndərilməsini xahiş etmişdir.